Faberlikdən belə bir ütü əldə etdim. Bu ütünü sizə göstərmək istəyirəm. Böyük həcmdədir, su bölməsi böyükdür. Burada bunun istifadə qaydaları var, bölmələri var, parlara görə dəyişir. Bu nahiyədə də gördüyünüz kimi su püskürtməsi və par bölməsi var rahat şəkildə. Şnuru təmiz, çox keyfiyyətlidir aşırı dərəcədə. Yəni şnura toxunanda məhsulun artıq bir brend mal olduğu bəlli olur. Artikel kodu 91054-dür. Ütüyə ehtiyacım var idi. 15 ildir ki, bir ütünü işlədirdim. Artıq keyfiyyət o deyildi və düşünürdüm ki, bir dənə özümə təzə ütü alım. İnandırım ki, sizə mənə bu ütü tapıntı oldu. Bu cürə də su qapısı var və onun özünün istifadə qaydalarını öyrənmək istədiyiniz, bax belə bir instruksiyası var. Nə istəyirsiniz, bu orada hamısı geniş yazılıbdır. Çox gözəl ütüdür və rahat şəkildə də istifadə etmək olur. Ağır deyil, yüngüldür. Çünki brend bir məhsul mütləq ki ağır olmaz. Rahat şəkildə, yüngül şəkildə bütün paltarların qırışlarını açmağa imkan verir. Buyurun, siz də müraciət eləyin. Faberlic Home-dan Faberlic ütüsünü siz də əldə edin. Mən əldə etdim və çox şanslıyam. Sevinirəm ki, bunu tez bir zamanda əldə etdim. Çünki stokda tez bitəcək və sonra bunları tapmaq mümkün olmur.